Biz neft qiymətlərinin tarixi enişi və tarixdə ən yüksək qiymətlərə qalxma səbəblərinə baxdıq. İndi isə proseslərin mərkəzində dayanan Səudiyyə Ərəbistanına bağlanaq. Oradakı iqtisadçı, araşdırmacı Elvin Əfəndi bizə neft qiymətlərinin və dünyanın enerji xəritəsinin dəyişməsi haqqında öz təhlillərini təqdim edəcək. Hər vaxtınız xeyir olsun Elvin bəy. Salamlayırıq sizi Azərbaycandan, ARB 24 kanalından. Salam Rasim müəllim, mən də sizi salamlayıram Səudiyyə Ərəbistanı. Minnətdarıq. Elvin bəy, Səudiyyə Ərəbistanı, Rusiya və Birləşmiş Ştatlar arasında münaqişənin detalları hər kəs tərəfindən izah olunur, müxtəlif rəylər var. Səudiyyədən mənzərəni necə təhlil etmək olar? Rasim müəllim, ilk öncə onu deyim ki, mən tam da razılaşa bilmirəm bu münasibətlərin adını münaqişə və yaxud da müharibə qoymaqla bağlı. Düzdür, bəlli bir Mart ayından başlayaraq xüsusən bir güc nümayişi hiss elədik üç dominant neft hasilatçısı arasında, bu Səudiyyə Ərəbistan, Rusiya və Amerika arasında. Amma biraz mənzərə fərqlidir. Hər bir üç ölkənin bu güc nümayişindəki hazırlıq səviyyəsi fərqlidir. Yəni bildiyimiz kimi bu üç ölkədən ən çox neftdən asılı vəziyyətdə, həm ümumi daxili məhsulda, həm büdcə gəlirlərində, həm ixracda. Daha çox Səudiyyə Ərəbistan bu vəziyyətdən asılıdır. Neft gəlirlərindən, neftdən asılı vəziyyətdədir. Amerika Birləşmiş Ştatlarında nisbətən vəziyyət daha yaxşıdır və Rusiya bildiyimiz kimi bunların ikisinin arasında nisbətən mövqe tutur. Həmçinin maya dəyəri məsələsində də bildiyimiz kimi baxmayaraq ki, Səudiyyə Ərəbistan ən yaxşı vəziyyətdədir. Ortalama maya dəyəri 5-8 dollara başa gələn neft, bir barel neftin qiyməti digər iki ölkədə daha baha başa gəlir. Amerika Birləşmiş Ştatlarının sans nefti isə təqribən 40-50 dollara qədər qalxmış olur. Amma Səudiyyə Ərəbistanına məsələyə baxanda onu qeyd etmək olar ki, baxmayaraq ki, mətbuatda beynəlxalq olaraq buna güc nümayişi, biz daha hazırlıqlı vəziyyətdə kimi deyirik. Səudiyyə Ərəbistan çox kütləvi və aqressiv büdcə fiskal siyasəti reallaşdırır. Onların 2030 adlı bir strateji yol xəritəsi var, yəni bizim dillə desək, strategiyası var. O strategiyada çox ambisiyalı investisiya xərcləri nəzərdə tutulub. Bu xərclər də təbii ki, neft gəlirləri hesabına formalaşdırılmalıdır. Yəni bugünkü büdcə gəlirlərinin proqnozlaşdırılmasında büdcəni balanslaşdırmaq üçün təqribən neftin qiyməti 90 dollar olmalı idi. Amma təsəvvür edin ki, bu günləri çox aşağı neft qiymətləri səviyyəsində artıq dövlət büdcəsinin Səudiyyə Ərəbistanda 15%-ə qədər ümumi daxili məhsulun 15%-ə qədər kəsilinin mövcud olacağı proqnozlaşdırılır. Yəni rəqəmlərə baxdıqda heç də Səudiyyə Ərəbistanın bu uzun müddətli bu belə deyək ki, qiymət müharibəsinə hazırlığı olmadığını göstərir. Həmçində eyni vəziyyətdə Amerika Birləşmiş Ştatları haqqında demək olar ki, Amerika Birləşmiş Ştatlarında bildiyimiz kimi, yəni silans nefti biraz fərqli konsepsiya malikdir. Onu istədiyin vaxt istehsalı dayandırmaq, hasilatı dayandırmaq mümkün deyil. Çünki orada əvvəlcədən böyük investisiyalar çəkilir və onu yaradan investisiyanı, hasilatı yarada saxlamaq, o texniki tərəfləri də var. Bir müddətdən sonra həmin o yataqlar keyfiyyətini itirir və s. O baxımdan Amerikanın özü belə, yəni məşğulluq səviyyəsində böyük payı malik, təqribən 8-10% arasında neft sektorunun payı olan bir sektoru bilməli olaraq qapatmaqla mümkün olmayacağı görünür. Rusiyada da təqribən eyni vəziyyətdir. Baxmayaraq ki, orada büdcədə proqnozlaşdırılan qiymət təqribən 40-50 dollar civarındadır. Səudiyyə Ərəbistandan daha aşağı qiymətdir. Amma onların da Səudiyyə Ərəbistanla müqayisədə rezervləri çox aşağı səviyyədir. Təqribən Səudiyyə Ərəbistandan 3-4 dəfə aşağıdır. Bu da onların uzun müddətli dövrdə hazırlıqlı olmamasının bir işarəsidir. Elvin bəy, post-pandemiya dövründə neft ixrac edən ölkələrin ümumi iqtisadi göstəriciləri tam dəqiq aydın olacaq. Bəs resurs ölkələrini sizcə nə gözləyir? Rasim müəllim, icazə versiniz, birinci post-pandemiya dövrü ümumiyyətlə nədir? Onun bizə ümumiyyətlə neft ölkələrinə çağırışları, əsas təsirləri nə olacaq? Onu bir qısa fikir bildirim. Deməli, bilirsiniz ki, neft ümumiyyətlə sektor olaraq neftə ən böyük tələbat, səyahət, nəqliyyat, transport sektorundadır. Bu sektorlar neftə tələbin, dünya miqyasında neftə tələbin təqribən 3-2-sini, 65%-dən çoxunu təşkil edir. Yəni, bugünkü dövrdə bildiyimiz kimi COVID-19 pandemiyası ən çox təsirlədiyi sektorlar içində məhz turizm, səyahət, nəqliyyat sektorlarıdır, daşınma sektorlarıdır. Bu sektorlar çox yüksək təsirləndirdiyi üçün təbii ki, neftə
kütləvi şəkildə tələb dünya miqyasında düşmüş oldu. Və post-pandemiya dövrü dedikdə isə nəzərdə tutsaq ki, artıq o məhdudləşdirici siyasətlər aradan götürülür, bütün dünya miqyasında iqtisadiyyat normal aktiv vəziyyətinə qayıtır və s. Hətta onu belə göz önünə almış olsaq, biraz tezdir onu proqnozlaşdırmaq ki, bu sadaladığım sektorlar, nəqliyyat sektoru, rabitə və xüsusən də turizm və səyahət sektorları öz köhnə vəziyyətinə qayıtmış olacaq. Çünki burada insan davranışları var, insanların gözləntiləri var, hökumətlərin təhlükəsizlik tədbirləri var. Məsələn, 2001-ci ildə 11 sentyabr hadisələrindən sonra bir çox hökumətlər səyahət məsələlərində çox ciddi rejimlər tətbiq etməyə başladılar. Həmçinin ixal etiraz məsələlərində. Eyni bir vəziyyətdə indi də müşahidə eləmək ehtimalı çoxdur. Yəni, bu onu göstərir ki, tələb post-pandemiya dövründə neftə yavaş-yavaş artmış olacaq. Yəni, yüksək sürətdə artmış olmayacaq. Bu da ona görə də neft qiymətlərinin bu ilin sonuna qədər ortalama 15, yəni 35 dollar civarında və gələnlə isə 45 dollar civarında olacağını proqnozlaşdırmağa imkan verir. Basın müəllim eşidirsiniz? Bəli, eşidirik. Elvin bəy, bəs Azərbaycan bundan sonra neftlə bağlı hansı addımlar atmalıdır sizcə? Bilirsiniz, bütün bu post-pandemiya dövründə ən çox təsirlənən ölkələr, təbii ki, siz yarımçıq qaldı o proqnozlar baxımından, neft ölkələri daha çox təsirlənir. Yəni, ümumi daxili məhsul dünya miqyasında Beynəlxalq Fondun proqnozuna görə 3% düşüş yaşayacaq, iqtisadi artım aşağı düşmüş olacaq. Və burada ən dərin düşmə səviyyələri, məsələn, neftlə zəngin ölkələrdə müşahidə olacaq. Məsələn, bura daxil eləmək olar ki, məsəl üçün, Meksikanı 6,5%-ə qədər, 5,5% Rusiyada təqribən proqnozlaşdırılır. Səudiyyə Ərəbistanına baxmayaraq bu rəqəm 2,3%-dir bu il üçün. Yəni, burada da əsas səbəb ona ibarətdir ki, dövlət büdcəsinin xərcləri və hasilat o qədər də dəyişmədiyi üçün, əksinə artdığı üçün ölkə öz səviyyəsini saxlamış olacaq. O cümlədən də Azərbaycanda, yəni Azərbaycan kimi ölkələr, neft ölkələri iki tərəfdən təsirlənir. Yəni, pandemiya dövründə bütün iqtisadi aktivliyin düşməsi və həmçinin də neft qiymətlərinin çox aşağı səviyyədə olması. Yəni, burada bütün ekspertlərin dediyi bir şey var. Təbii ki, uzun müddətli, qısa və orta və uzun müddətli dövrdə qeyri-neft sektorunun inkişafına böyük ehtiyac var. Xüsusən bu sektorda iqtisadi aktivliyin, kiçik orta sahibkarlığın inkişafına dəstəyin böyük ehtiyac var. Amma məhz bu pandemiya dövründə isə nəyi tövsiyə etmək olar? Biraz dövlət siyasətində, özəl sektorda dəstək siyasətində biraz daha səxavətli olmağa ehtiyac var. Yəni, bu dövr bəlkə də bir daha təkrar olunmayan bir böhran dövrüdür. Bu dövrü bəlkə bir daha yaşamayacaq. Yəni, məhz bu dövrdə daha səxavətli olub, özəl sektora, sahibkarlığın inkişafına daha çox yardım etməyə ehtiyac yanır. Çünki pandemiya dövrünü keçəndən sonra biz çox böyük həcmdə özəl sektorun zərbə almış, özəl sektorun və ya da böhran vəziyyətə düşmüş özəl sektorun müşahidə etmək istəməzdik, arzuləməzdik. Elvin bəy, hasilatçı ölkələr eyni zamanda Azərbaycan fiskal və monetar siyasətlərində hansı dəyişiklikləri etməlidirlər? Bilirsiniz, məsələn, bu misalı həmişə mən Səudiyyə Ərəbistanından gətirirəm. Səudiyyə Ərəbistanın fiskal siyasətinə nəzər yetirmiş olsa, monetar siyasətinə tam köklənib, qeyri-neft sektorunun inkişafı üçün bütün institusional və infrastruktur mühitinin qurulmasına. Baxmayaraq ki, bu daha çox, belə deyək, siklikdir, yəni neft gəlirləri artdıqca bunlar da öz xərclərini artırmış olurlar. Amma mən tövsiyə edirəm ki, bütün neft ölkələrində, o cümlədən Azərbaycanda fiskal və monetar siyasətdə daha çox prosiklik siyasət həyata keçirilmiş olsun. Yəni, bu ondan ibarətdir ki, fiskal və monetar siyasət daha çox hazırlıqlı olmalıdır böhran vəziyyətində iqtisadiyyatı dəstəkləməyə. Nəinki, hər şey gözəl olanda, neftin qiyməti yüksək olanda fiskal və monetar siyasət daha çox dəstəkləyici siyasət həyata keçirilmiş olur. Yəni, bunu genel olaraq Minnətdarıq sizə, Elvin bəy. Bəli, biz Ciddədən Elvin əfəndi neftlə bağlı öz proqnozlarını təqdim elədik.